Medical Media təqdim edir. Nevronorm, sakitlik haqqınızdır. Xeyir, dördün ağına baxanlar, bu axşam da biz yenə qarşınızdayıq və əlbəttə ki, yeniliklər bitmir, tükənmir. Bugün yenə biz dörd nəfər deyə bilməyəcəm, üç nəfərik. Pərviz bugün müəyyən səbəblərdən yoxdur, amma qonağımız ikilidir, cütlükdür. Bəli, amma... Məşhur ikili həm də. Kürsü bir dənədir, mən də qarmağını görürəm, təxmin edirəm. Ağlam ona qədər kəsir açır. Aha. Ki, iki nəfər dörd. Bu qədər kitabı boşuna oxumamsan o zaman. Bu qədər dünya görüşünü də boşuna girmamsan. Bu kitabları yeminlə bunu bilmək üçün oxuyur. Məncə də, Elvin. Təxminin var? Qonağımız kimdir, əlbəttə var. Bəs yaxşı de görüm, hansı musiqi alətində ifa etmək istəmsən bugünə kimi? Mən tarla məşğul olmuşam, klarnetlə məşğul olmuşam. Hərəsindən prosu bir gün. Ona görə tam demək olmaz. Amma qarmona xüsusi marağım olub. Rəşad, Allaha dua eləyim ki, sən aparıcılığı yəni bir gün eləməmsən, yarı yolda qalardım. Bəli, bəli. Təşəkkür edirəm buna görə. Amma bu gün burada qarmon görmək məni çox sevindirir. Məncə bu gün burada qarmon görmək ümumiyyətlə Azərbaycan xalqını çox sevindirəcək. Bəli, çünki bu gün dördün ağında qonağımız Azərbaycan xalqının çox sevdiyi, dəyər verdiyi Respublikanın xalq artisti, Milli Konservatoriyanın baş müəllimi və Qaytağı İnstrumental Ansamblinin bədii rəhbəri Ənvər Sadıqovdur. Thank you.
Çox gözəldir. Siz zaten bütün rəqslərə yeni bir üslub gətirirsiniz. Bundan da danışacağıq. Ama bugün bizimle çok değerli psixologumuz, parapsixologiya üzrə mütəxəssis Zöhrab Sadıqov da iştirak edir. Artıq verilişimizin daimi sakini de bizim komandamızın çok sevimli üzvüdür. Zöhrab, siz de salamlayırıq. Əleyküm salam, mən de sizleri ve değerli qonağımız Ənvər bəyi salamlayıram. Teşekkür ederim. Akşamınız xeyirli olsun. Allah sağ olun. Əmər müəllim, bu innabı rəqsidir. Rəqsi, xalq rəqsimiz, bəli. Amma içində muğam da var idi. Bəli, balaca bir kiçik seygah fragmenti var idi. Muğam bizim ruhumuz, qidamız, qanımız muğamla yoğrulub. O sizin qatqınızdır innabı rəqsinə? Yəni, bu mənim yanaşmamdır. Amma yəni, hesab edirəm ki, hər bir musiqiçi öz öz sözünü demiş olur. Hər hansı bir musiqini, bir kompozisiyanı, bir rəqsi ifa edərkən ona öz münasibətini bildirir. Və yəqin ki, ustad sənətkarlar biz onlardan öyrənmişik. Onlar da bizim xalq rəqslərimizi, gözəl musiqi nümunələrini onları ifa edərkən orada öz qatqılarını həmişə, yəni orada çatdırıblar, öz sözlərini demiş olublar. Özlərinə məxsus özəl o şirinlikləri, xırdalıqları mı deyim? Həm də ki, muğam hissələrimiz bizim muğamımız bizim şifahi ənənəli xəzinəmiz əslində. Ona görə də onsuz mümkün deyil. Yəni belə bir rəqsdə yəqin ki yeri görünərdi olmasaydı. Amma bir qısa idi də. Çox gözəldi. Ki yorulmasın insan, yəni çox da bizi yormasın. Ona görə rəqsin arasında olanda belə olur. Amma sanki elə bil bu muğamla əlaqədardır yəqin. Bu rəqsindən adı üstündə rəqsdə yəni oynamaq olur ki mən də biraz kədər var. Oynadım. O kədər var. O kədər muğam qatır yəqin ora. Kədər bəli. Əlbəttə ki seyyah çox duyğusal bir hisslər. Nə bilim, orada hüzün var, orada analarımızın laylası var. Bəli. Baxmayaraq ki, bu rəqs idi, ortada hiss elədiniz, balaca bir bizi düşündürdü. Bəli, bəli, bəli. Mən onu nəzərdə tutmuşam. Bir ara istədim, oynayam, sonra dedim, qoy fikirləşim. Təzadlı fikirlər, düşüncələr əmələ gəlir. Seyyah ən belə hissiyata malik olan bir muğamımızdır. Yəni, onun da bir neçə növləri var, əlbəttə bizim muğamımız. Düz, bütün şərq aləmində muğam var, amma bizim bizdə olduğu qədər o mükəmməl, yəni özümüzün olduğuna görə demirəm, mükəmməl deyil. Yəni bizdə muğamımız çox yəni mükəmməldir. Şükür Allah bunu bilirsiniz sizdə. Əmər müəllim, qaytağı instrumental ansamblınız zaten yaradanda məqsədiniz ondan ibarət ki, həm cazı, həm muğamı, həm klassik musiqini sintez etmək, həm çalarları qatmaq və bunu çox gözəl icra edirsiniz. Qaytağı öz məşhurluğunu nəinki Azərbaycanda, həm də Azərbaycanın yurdlarından kənarda yaşayır bugün. Mən belə baxdım Qarmona, Ənvər müəllimin Qarmona baxdım. Qarmon Ənvər müəllimin dünyanın bütün ölkələrini gəzibdir. O məndən daha çox ölkədə olub. Qarmon məndən daha çox. Qarmonun pasportunda sən daha çox peçat var. Daha çox peçat var. Qaytağı sizcə bugün öz missiyasını layiqincə yerinə yetirirmi? Yəni özünüz öz işinizdən razısınızmı? Təşəkkür edirəm Nəbah xanım. Əvvəla mən sizi salamlayıram. Yəni biraz gec oldu. Başımız qarışdı. Bizim verilişin formatı budur. Mən salamlayıram. Bizi axırda da salamlamalı. Əziz qardaşlarımı, psixologumuzu, soyadımız da eynidir. Bəlkə də bu da bir zərurətdən doğan təsadüfdür ki, bugün görüşmüşük. Mənim üçün çox xoşdur. Bilirəm ki, siz də yaradıcı insanlarsınız. Bir balaca da olsa məlumatım var. Çox şükürlər olsun. İşləriniz uğurlu olsun. Təşəkkür ederim. Həmişə qəşəng. Qəşəng, yəni orada bir çox fikirlər var da o qəşəngin içində. Həmişə belə pozitiv, gözəl verilişləriniz olsun. Bilirsiniz, qaytağı mənim özüm üçün danışmaq biraz çətindir. Əslində elə bir əvvəlcədən planlı bir düşüncə olmayıb ki, mütləq biz nəsə etməliyik, nə bu forma. Mənim elə bir ki, bəlkə də uşaqlıqdan sevdiyim, arzu etdiyim, xəyallarımda bəlkə qurduğum bunlar, necə deyim, buna yaradıcılıq demək olar da, kiçik də olsa bir yaradıcılıqdır. O arzular olur və hətta onları mən qeyd edirdim, yazırdım ki, müəyyən dərəcədə müəyyən işlər yaddan çıxmasın ki, nəyi etmək. Əlbəttə ki, onların yarısından çoxu elə yazı olaraq da qalır, heç cür həyata keçmir. Yəni, o çətindir, yəni zaman çox sürətlə uçur. Amma müəyyən işlər, çox şükürlər olsun ki, baxıram ki, doğrudan da o
neçənci illərin arzularıdır ki, indi-indi. O deyirsən saydığı bu say, amma neçə ildən sonra o əmələ gəlib. Buna şükürlər olsun. Yəni o bütün mənim sevdiyim janrlara, milli musiqimizlə, muğamlarımızla, rəqslərimizlə, dəramətlərimizlə bərabər, paralel olaraq uşaqlıqdan qulaq astığım fərqli janrların bəlkə də onların nəticəsidirmi? O sintezlərin əmələ gəlməyi sizin yəni sualınıza təxminən cavab olaraq və bunların da həmişə mənim sevgim olub tək individual solist kimi yox, nəsə bir kollektiv o səslənməni həmişə sevmişəm ki, bu birlik çox vacib bir şərtdir. Kollektiv çox çətin bir yəqin ki, razılaşarsınız ki, kollektivdə işləmək, hətta onu belə yaxşı mənada idarə etmək, onları bir-birinə sevdirmək, onları o münasibəti, o əlaqəni, o necə deyərlər, o istiliyi orada balansı, saxlamaq. Bəli, balans, saxlamaq. Bəli, çox güzel söylədiniz. Çox çətin bir şeydir və amma inanın ki, düzdür. Çox tez tanınmaq üçün, populyar olmaq üçün solistik, yəni bu biz bilirik, hətta müəyyən dərəcədə indi mən yaxşı mənada məsələn elə ifaçılar görürəm. Tək bizdə yox, bütün dünyada. Yəni burada biraz da ona şov qatanda görürsünüz ki, çox qəşəng də olur. Biraz şov, biraz qalmaqal. Biz verilişdən əvvəl özümüz danışırdıq bu barədə ki, yəni bir balaca o populyarlığı düşünsən, o daha gözəl olur. Biliyorsan ki, ifa eləyə eləyə kimsə göyə baxır, göyə ki özündən aralanıb nəsə olub, belə bir şeylər. Yəni bütün bunlar gözəldir, amma əsl sənət, düşündürücü sənət, yəni bizdən sonra qala biləcək sənət, yəni bu gün də yoxdur. Zaman keçdikcə dönə-dönə təkrarən baxdığımız və təəccübləndiyimiz, orada nəsə tapdığımız sənət çox çətin bir şeydir. Və ilaxsus bu kollektiv şəklində olandır. Doğru. Ona görə də mənim hələ bir ki, o individual düşüncələrim daha sonra bu ansambluna həyata keçməyə. Nə yaxşı ki də yansıyıb və qaytağı bugün var. Hə, şükür Allah'a var və çox sağ olun. Ənvər adı brenddir. Mən şəxsən bu cür görürəm, Azərbaycanda Qarmon ifaçılığında Ənvər adı brenddir. Mən bir şey analiz elədim özümdə, bütün incəsənət sahələrinə aid edirəm bunu, istər musiqiyə, istər yazıçılığa, şairiyə. Məncə sənətçi olaq sənətkar olur ki, o texniki məsələlərin bilirsən, hər şeyin, tamam, Qarmon belə ifa edilməlidir. Bəli. Ora öz qatqın olanda öz hissini qata biləndə olursan yavaş-yavaş sənətkar. Bu duyumdur. Bəli, bəli. Onu mütləq ora verməlisən. Yəni məsələn Ənvər müəllim gözümüzü bağlayaraq Qarmonda ifa eləsin. Biz artıq biliriksə o Ənvər müəllimdir. Artıq Ənvər müəllim sənətkardır. Çünki öz dəsti xətti var. Ola bilər ki, sən valeh edəsən, təəccübləndirəsən, amma yəni böyük nöqtəyə nəzərdən, yəni klassik artıq bir neçə ildən sonra klassikaya çevriləcək bir ifa. Yəni bir əsər ifa edəsən. Yəni adi bir rəqsdən əsər yanaşması kimi, yəni adi dilingi kimi onu yox, ona orada da bir nəsə bir obraz olsun. Obraz mütləq sizin bütün yaradıcılığınızda orada fikirlər, düşüncələr var. Ona qulaq asarsa gözünün qabağında nəsə canlanacaq 100%. Düzdür? Bəli, bəli. Ssenari necə yaranır? Yaşadığım bir söz var, deyə şeiri gözün yumub dinləyəndə gözün qabağına süjet gəlmir. Mütləq mən məsələn babaya söyləyirdiniz ki, çox danışmırıq da. Yox, yox. Danışmaq üçündür bu da. Davam edək. Deməli, qaytağı dedikdə, məsələn, mən belə təkrarən deyirəm ki, tez-tez deyirəm bu sözü ki, inanın ki, özümü fikirləşmirəm. Özüm yaddan çıxıram, hərdən də fikirləşirəm ki, bəs hamının solosu var, mən də bəs, hətta bir yadıma gəlir ki, konsert öncəsi, bizim bir konsertimiz var, təəssürat, Emil qardaşımla, Əfrasiyyəmlə, bizim caz piyanosu ilə, o ilə nəsə, axşamlar otururduq, qururduq hamıdan sonra aranjman deyirlər bəl, ona, bəl. Forma, yanaşma ki, səhərki, sabahki məşqdə kim nə etməlidir. Belə məşq zamanı artıq çox gərgin oluruq da, indi mən lap gərgin oluram. Ki, indi hələ uşaqlar öz missiyasını gəlir, yerinə yetirir. Məsələn, çaldı, öz çalışını fikirləşir. Amma mən ümumi fikirləşirəm bəl. Və bütün enerjim bitdiyi də bir də görürəm ki, artıq özüm heç nə ifa edəmirəm, yorulmuşam. Özüm nə ifa etməliyəm, yadda deyil. Ümumi, o bayaq dediyimiz kimi gözünün qabağında canlanmış səhnəni artıq həyata keçirsən, çalığı. Yəni, elə bir ki, görürsən ki, biz bunu necə ifa edəcəyik. Mən doğrudan da, yəni, belə şey kimi çıxmasın da, nə deyirlər? Yox, çıxır, çıxır. Güya, bu baxırsınız nədir? Ki, təsərrümə gətirmək istəyirəm ki, biz bunu ifa edəndə o reaksiya, təəssürat necə olacaq? Təəssürat... Tamaşaq kimi istəyir, empati qurusu, çünki oradan da geri dönüş olacaq. Mütləq, bütün bu əlaqə, onlardan olan o hissiyat bizdə olmalıdır ki, biz
onu almalıyıq ki, bilək ki, özümüz üçün çalmırıq. Özümüz üçün çalmalıyıq, səhəli gedib evdə oturub məşq edəyərik çalarıq. Yəni, bu, yəni, ifa edirsənsə, sən dinləyicini ruhuna bəli, yaxınlaşmalısan, tutmalısan ki, o onu sevsin ki, telefonla məşğul olmasın, yəni konsert zamanı. Bütün bunları düşünə-düşünə, məşq zamanı görürəm ki, artıq gərginəm. İndi hamıya nəsə bir an gəldi ki, hissləndim. İndi ondan sonra Emil anekdota çevirmişdi ki, birdən mən qayıtmışam, demişəm ki, yadımda deyil, demişəm ki, bir dəqiqə yanın, nəsə belə bir şey olub, iş mənim deyə, bəs mən... Mən deyil yəcəm. Bəs mən, əsas mənim ya burada. Onu geri nəsə hissləmişəmsə, məndən gözləməyən şey ki, bir dəqiqə yanın deyə burada. İndi o sözüm odur ki, o qayıtağıda bütün o partituraları düşünmək, kim nə eləməlidir, kim nə cür yanaşmalıdır ki, o səslənmə əmələ gəlsin, beyin yorulmasın. Bütün bunlar hamısı obraz. Yəni, hər mahnının, məsələn, Layla ifa etmişik. Bəli. Bizim böyük sənətkarımız Şövkət Ələkbərin ifasında onu o zaman mən uşaq vaxtı eşidirdim. Onun, məsələn, yanaşması biraz başqacır. Amma o ifa olunanda tamamilə, məsələn, nə hissiyat yaranır. Mən bu gün də onu özümüz ifa etdiyimizə qulaq asanda, hətta özümün xoşuma gəlir, görürəm ki, yaxşı ki, buna belə yanaşma olur. Yəni, dediyim də odur ki, o gənclərə də bunu tövsiyə edirəm ki, məsələn, rəssam fırçası ilə o obrazı yaradır da. Şəkilə baxırsan, düşüncələr gəlir. Siz də oxuyursan, gözün qamarında nəsə canlanır, ya səni qəmləndirir. Min hərənin bir o xatirəsindən tutaraq aparır onu hansısa bir xəyallar. Mən, ustad, sizdən bir dənə rica eləyəcəm. Rəşad Nağı da şeirdə mənim ustadımdır. Həqiqətən fərq eləmişim, mənim belə bir dostum var. İstəyəm bir dənə şeir ifadəsini, siz onu həzin bir musiqi ilə müşahidə edəsiniz. Mənim gözüm üstü. Nevronorm, sakitlik haqqınızdır. Nevronorm tamamilə bitki tərkibli sakitləşdiricidir. Amma yalnız sakitləşdirmir, həm də əhval-ruhiyyənin yüksəldilməsində də mühüm rol oynayır. Stres, əsəb, həyəcan, xroniki yorğunluq, depressiya, yuxu pozğunluğu və bu kimi başqa göstəricilərə qarşı effektiv vasitədir. Tamamilə bitki tərkibli olduğu üçün asıllıq yaratmır. Biz səhnə adamları da efir həyəcanını aradan qaldırmaq və əhvalımızı yüksəltmək üçün Nevronorm istifadə edirik. Nevronorm, sakitlik haqqınızdır. Tamaşaçılardan özür istəyirəm. Telefonla oxuduğuma görə əzbər bilmirəm şeiri, ona görə. Başlayım. Qırılar qanadın, qırılar qolun. Uçma, qurban olum, sən hələ xamsan. Mən yazan şeirdən düşdüsə yolun. Bəxtəvər adamsan, xoşbəxt adamsan. Mənə lazım deyil sənin sağ olun. Bir dəfə ürəkdən sevməni bəsdir. Quşların uçmağı aldadır səni. Onlarda adətdir, səndə həvəsdir. Qanadın buluddan böyük deyilsə, kədərin Uhuddan böyük deyilsə, lap böyük olsa da qorxma, mən varam. Sənin gəlişinə aşiq olmuşam. Vurulmaq bir dəfə olur, bilirsən. Bir də gedişinə vurulanmaram. Uçma qurban olum, sən hələ xamsan. Uçsan da unutma, yerdə mən varam. Qırılsa qanadın, yansa qanadın. Yerə bərk düşməyə səni qoymaram. Sən yaxşı adamsan, yaxşı adamsan. Atam deyilsən ki, qəfil öləsən. Əlini qaşığın altına tutub, anam deyilsən ki, yemək verəsən. Eybi yox, mənim üçün nar dənələmə. Bir dəfə ürəkdən sevməni bəsdir. Səni qış parkında gözləyəcəyəm. Tələsdir özünü, mənə tələsdir. Sağ ol. Yəni, təşəkkür edir sizə. Ay can. Thank you.
Allah ömrünüzü çok uzun etsin. Düşündüm, çok sağ olun. Düşündüm ki muğam, ama fikirləşdim ki, biraz bu qış abu havası, nəsə bizim sevimli bəstəkarımız Emin Sabitoğlu, bizim Cəbiş mənim kino filmindən bir şey devirdi, fikir verirsiniz də. Çox. Neçə illərdir ifa edirsən, hər dəfə ifa edirsən, yəni o... O... Gəlir alıma. Yaxşıdır. Seyircəy, sadıq ol deyə, sadıq ol deyə buradan da biz gələk paralel danışalım. Düzdür, məşq eləməmişik ama... Mamam baxır verişə, hər dəfə deyir ki, yenə az söz verdiniz, yox yenə az söz, yox az danışdı, deyirəm, ay mama, bir səbrin olsa indi danışacaq, baxır, baxır, saymışam deyir, iki dəfə danışdı. Sadıqovlar həmişə biləcə o belə utancaqlılar, o məndə də var. Zövrəb bəy az danışır, amma öz danışır, indi ona söz ötürəcəm. Hətta rəngi qızardır, kibərsiz. Biraz da utancaqlı. Bax, Qarmon, Rəşad, bura qədər olur. Bax, sənə gördün Qarmonlar, bu hissəsi Ənvər məxsus dayanır. Özü icad edib ona. Mən istəyirəm məlumat verəsiz ondan bağlı. Hə, yəni normaldan uzun. Normaldan uzun. Hə, normaldan uzun. Özü deyir ki, bu axırıncı qarmonumdur, bu təzə qarmonumdur, 20 ildir. Təxminən 20 ildir. Təzə qarmon dedi 20 ildir. Əvvəl mənim ilk qarmonunuz neçə yaşında olub? İlk qarmonum əlbəttə ki, hamımız kimi o tələbə, şagird qarmonlarında olub, Qazan qarmonu olub. Olub o, deməli, mənim 11 yaşımda. 11-12 yaşa keçərkən o aləti atam alıb, Allah cəmi ölənlərə rəhmət eləsin, qalan valideynlərimizə can sağlığı. O alıb və haradasa bir 9 ay alət evdə qaldı, mən hələ gedə bilmədim qarmon dərsinə. Qarmon dərsinə sonraki il getdim, yəni bu belə. O ilk qarmon olub, amma sonra onu bizdə profesional əl işi olan qarmon deyirlər. O qarmonu Tuğla şəhərindən 81-ci ildə, artıq mən 9-da deyəsən oxuyurdum, yoxsa nəsə belə, ya 8-də oxudum, 9-da oxudum. Onu bir yerdə, yəni valideynlərinə gelmişdi, oradan almışdı. Daha sonra 89-cu ildə artıq mən əskərlik illərindən qayıtmışdım. O alət, yəni bayaq söylədiyimiz kimi, yəni o alətlər hamısı 2 oktava yarımlıq, yəni bir registrdir, yəni əlavə səsi olmayan. Bizim artıq 150 ilə yaxın, bir 100 ildən çox olan, yaşı olan özəlləşmiş Azərbaycan qarmonudur onlar. Və o zamanlar mən o alətlərlə neçə illər yəni, ifa elədim və ifa edərkən də həmişə arzum idi ki, yəni alətdə bir əlavə səs olsun, yəni registr olsun. Çünki uşaqlıqdan başqa o bayaq söylədiyim kimi, nə bilim, caz musiqisi, mən cazist deyiləm, amma sevgi var, yəni fərqli janrlara, fərqli səhvkili musiqi əsərlərinə var. Ona görə də onları ifa etmək üçün düşünürdüm ki, eyni tembr... Sizcə, yaxından çək burada detallar var. Eyni tembr, məsələn, çox gözəldir Azərbaycan qarmonunun tembri. Məsələn, bax, belə bir... Məsələn, bax. Bəli. Yəni bu Azərbaycan tembridir. Hə bu bizim adi ifa olunan kimi qəribə bir insana muğamlarımızı, milli musiqi, yəni rahat ifa edə bilirsən və əlavə olaraq düşünürdüm ki, hər dəfə akordeon alətini götürüb ifa etməyə məcbur olmayıb. Çünki akordeon çalğısı bir başqadır. Yəni orada yəni belə yox, artıq əl belə olur. Yəni onun əl qoyuluşu applikatora oxşar olsa da, amma problemlər var. Yəni hər iki aləti, həm qarmonu, həm akordeonu professional ifa etmək çox çətindir. Yəni bunu saatlarla məşq edir. Vaxt gedir. Biraz da o dediyim, istədiyim ifa qəti mümkün deyil. Çünki ya sən qarmonu yaxşı çalacaqsan, ya da ki, akordeonu. Təsəvvürünüzü gətirin ki, qarmon çalan, məsələn, piyanoda istəyir ki, piyanist kimi özünü göstərsin. Yəni, o bir balaca, qeyri-real bir şeydir. Ona görə düşünürdüm ki, əlavə, məsələn, bayaq çaldığım məsələn, əsərdə... Yəni, bu artıq başqa tembr olur. Eyni şey. Yəni, fərq budur. Yəni, registr əlavə olunur. Sən burada istədiyin Azərbaycan rəqslərimizdən nəsə ifa edə bilərsən. Hazırdır. Nə istəyən ifa edə, eyni zamanda... Məsələn... Çox gözəl. Aydan, aydan. Aydan.
bunlar belə bu böyük üstünlüyü idi ki, eyni alətdə hər bu səs, həm o bir səs, iki də səs olsun ki. Belə başa düşdüm ki, bugün dördün ağında qarmon şənliyi var. Həqiqətən çox gözəl. Mən mahirə veriş yadımdan çıxdı. Ustad dərsi gəlir. Rubrikalar yaddan çıxır. Veriş yaddan çıxır. Belə başa düşdüm ki, bu qarmonun xarici pasportudur. Da bunu aşağı basanda Avropaya gedir. Amma məsələn, bayaq ifadə edin. Bəli, düzdür, belə də ifa eləyə biləcəksiniz. Amma bu ayrı tembel. Bu biraz fərqlidir. Amma bu görürsüz. Eyni zamanda da bayaq söylədiyimiz diapazon, düzdür, diapazonu məndən əvvəl də sənətkarlarımız artırıblar. Məsələn, sol notuna qədər artırıblar və yaxud da daha zirə tərəfə. Neçə oktavadır? Bu artıq 3-dür. Yəni siz onu 3 eləmisiniz. Burada fa, məsələn, fa notundan başlayır. Məsələn, bu diapazon yox idi. Burdan yəni doğudan başlayır deyəndə, məsələn, biz qaytağı Tofiq Quliyevin qaytağı əsərini ifa edəndə sonlu və yaxud da girişini belə ifa etməyə məcbur olur doğu notundan məsələn. Amma indi isə məsələn biz burada simmol olduğuna görə fa məsələn bundan istifadə edə bilirik. Dəyişir, çox yəni, dəyişir. Yəni piyano üçün yazılmış partitura ilə əsəri bəli. Həmin onun dəyişməmiş burada ifa etmək olur məsələn. Ha bu var ha. Bu diapazon olmasaydı biz bunu belə ifa edə bilməyəcəyik. Məsələn deyirəm, eyni zamanda Qaynana mahnısıdır. Başqa bir Qaynana filmindən idi o. Yox, yox, yox. Yox, Qaynana budur. Yəni bu diapazonu çox kömək edə bilər. Adi muğam məsələn, adi deyirəm, elə muğam. Çalırıqsa, məsələn. Bu not var. Məsələn bu. Bu bizə o simli alətlərimizdə tarda Azərbaycan tarında o kök sim olur orada sarı sim. Ağır, ağırlığı. O nə istədiyin kimi məsələn. Çox imkanlar var. Düz deyirəm, bura festivaldır. Yəni Ənvər müəllim sizə mini konsert verir həqiqətən. Onu da deyim ki, yəni hər bir işdə bir izahat da olmalıdır ki, biz verilişdən əvvəl biraz danışmışdıq bu barədə ki, qarmon aləti əslində deyirlər Avropadan gəlib. Bəli. Düzdür, daha professional şəkildə Avropadan gəlib, amma bunun mənşəyi qədim şərqə gedir. Yəni çox böyük bir tarixi var. Nəfəsli alətlər hələ bil ki, pneumatik alətdir də, hava axını vasitəsilə ifa olunur və ona görə də ilk dəfə dodaq qarmonu əmələ gəlib, sonra oradan akordionlar, bayanlar və bizə Azərbaycan qarmonunun özəlləşməsi. Hələ bil ki, bizim ustadlarımız, böyük sənətkarlarımız bunu bizim musiqi üçün, bizim muğam ifa etmək üçün, bütün bizi əks etdirir. Hə, onu ifa etmək üçün bunu ustalar vasitəsilə özəlləşdirib gətiriblər, çıxardıblar həmin bu ahəngi, bu tembri bizə. Və əlbəttə bu rekonstruksiyadır, bu təkmilləşmə deməkdir. Və həm də yığılıb, yığcamdır bir daha. Bəli, akordion ağırlığında deyil, sən əlavə səsdən istifadə edə bilirsən. Ona görə gənclər çox istifadə edir bu. Əvvəl müəllim sənətkar olmaqla yanaşı çox gözəl ideyaları olan bir insandır və Renewer'dir də. Ənvər, R Ənvər, yenilənmiş qarmonu, düzdürmü, ehtiva edir özündə? R Ənvər deyəndə ki, Renewer'dir. Amma Renewer'də çox zaman uşaqlar mən onu belə Ənvər kimi, güya sətir altı mənim adım var. Amma əslində o təsadüfdir. Amma mən onu Ənvər müəllim necə düşündüm. Yəni öz təxəyyülümdə necə buldum? Bəlkə zəruriyyətdən doğan təsadüf. Yeni Ənvər. Yeni Ənvər yeniliyi imza atmış, yeniləşdirilmiş Ənvər mənasında. Hər gün yenilənən Ənvər belə. Hər gün yenilənən. Əslində bu sözün kökü yoxdur. İki yəni söz önüdür də. Yəni təkrarla yanaşma. Never heç vaxt. Amma düz gəlmir də. Yəni təkrarla heç vaxt. Ona görə belə bir söz yoxdur əslində. Amma bu mən bunu özüm o çalğıda ki bizdə o bəzi suallar var ki onlara cavab tapa bilmirik. O sintezdə zətdar deyirsiz. Yəni onu bəzən deyirlər ki bu necə yanaşmısınız? Nə deməkdir? Nə deyirəm ki özüm tapsam cavabını sizə də izah edəcəm. O an gəlib burada da məsələn bu sözün konkret bir cavabı yoxdur. Amma bəzi uşaqlar bizim musiqiçilərimiz yəni sonradan Abbas həmişə deyir, bağırıb mənim dostum bizim qaytağımızın solisti. Hə, o deyir ki sən bu barədə danışmırsan. Yəni danışmaq əslində biraz belə də
biraz ədəbsiz çıxır ki, hamı başa düşdü ki, hər birlər mənim adımdır. Başladılar qarmondan, bu qarmondan cəldir, öz adlarını yapışdırmağa. Hə, hamı, demək olar ki, hamını yox, amma çoxları öz adlarını yapışdırdı. Mən belə elə başa düşdüm, yəni həqiqətən çox... Amma adlarını yapışdırsınlar, heç olmasa adlarının əvəzinə bir dənə R qoysunlar da. Məsələn, deyəndə, göyəmələ zarafat edəyəndə. Relvin, Reymən də. Hə, Relvin də olar. Relvin. Never, mən neyim ki, never Ənvər sözünü alışırdı, Ənvər sözünü. Mən bir dənə fikir bildirmək istəyirəm. Mənə gəlir bu fikirdən sonra sən fikrimə görə avtomatik sözü Zöhrə mənim verəcəksən. Nəhayət. Hə. Yox, deməli məsələ nədir? İstənilən bir abu havada olsan, musiqidən kənar, hər hansı tutalım bir problemi fikirləşirsən, bir iş görürsən. Mən indi ona diqqət elədim bir ixtiyar olaraq. Fərqli-fərqli mahnılar ifa elədiyiz, musiqilər. Onların çoxusu bir anda, bir saniyədə mənə keçmişə apardı. Çox qəribə bir nüans idi. Yəni, mən fikirləşirəm ki, bu başqa hallarda olub, maşında da olub, başqa bir şey fikirləşirsən, yolda gedirsən, radioda nəsə bir hansı klarnet ola bilər. Aparır insan. Bütün fikrini tamamilə dəyişir. Xəyalları aparır. Ya uşaqlığı aparır səni. Məsələn, mən bugün uşaqlığa çox getdim o musiqilərlə. Hələ mən tələsir amma, yəni belə özümü bəhanə kimi olmasın. Yəni tələsə-tələsə ki, zamanımız çox getməz. Çünki... Yox, elə tələsizcə görə tez apardın uşaqlığı. Uşaqlığı tez apardın. Tez apardın. Dostlar, nəzərinizə çatdırım ki, aparıcı... Uzarışı tərəfat eləmək istəyirdim elə. Eləmə. Uşaqlığı tez aparsa, yox, odur. Mən sizə mani olmuram. Bu nəylə... Nədir də bu? Sual tapa bilmirəm. Mən bu nədir? Mən ünvanlayacağım sual. Buyur. Qurban qısa. Mütəmadi olaraq... belə başa düşdüm ki, Rəşad, səni hadisələr, eşitdiyim musiqi aparır yəni, harasa aparır. Məncə, mənə təkcə məni yox. Burada da verilişi, mən aparıram deyə sualı Zöhrəb bəyə aparıram indi. Bir an bunu da əlavə edəyim, xüsusilə mən toylarda o şeyi hamı oynayıb eləyəndə mənə bir qəribə kədər gəlir hərdən. Klarnetdə, qarmonda, o musiqilərdə zaten da bilmirəm də o nədir. Xüsusilə vağzalda mən gəlinən mənəvəzdə kövrəlirəm. Böyük mövzudur. Sizdə o yaradıcılıq hissiyatından, o istedadından əmələ gəlir. Bəli. Hər kəs bir cür xəyala dala bilir. Hər kəs bir cür, o, məsələn, adam var ki, rəqs edir. Adam var ki, rəqs gedə-gedə əslində fikrə gedir. Məsələn, yanıq o məndə daha çox olur. Yanıq kərəmdə. Yanıq kərəmdə oynayan adamlar mənə bir şey bəzir. Hətta yanıq kərəmə oynayan insanlara mən olub ki, irad bildirmişəm. Orada mənim bulunuqlarında. Yəni, o boyda filmdə, o boyda məğz var, o boyda məna var, detal var. Əslində qaba olmayıb, ailə. Və durub ona belə oynamaq nə dərəcədə düzgündür? Çünkü dəyişibdir, ritm artırıblar və rəqsə çevirirlər. Bəlkə də üzr istəyirəm, bir bəraət kimi, yox, indi siz deyəndə mən sözünüzü kəstim. Buyurun, buyurun. Bir izahat kimi öz fikrimi deyərdim ki, mənə elə gəldi ki, siz danışa-danışa ki, yanıq yarımə necə ola bilər ki, oynamağa başladıq. Belə tərəf saxlamaq kimi yox, deyəsən o əslində stresdən, əsəbdən yarandıyı. Deyəsən, çünki əsərdə var çox oldu. 90-cı illərdən sonra daha çox oldu deyəsən bu. Bu bizim o əzablı o əsli əsəbdən ola bilər. Əsli Kərəm dastanında sizin sizin kimi. Əsli Kərəm dastanında Kərəm orada oynayır. Kərəm oynayır amma Elvin yəni o itirdəndən sonra sanki bildirmək Kərəm oynayır bizə nə düşüb? O ola bilər ki ona deyirəm də o kədərli oyun kədərli oyundan çıxar. Amma şıdırğıya çevrilib də artıq. Mən oynasınlar tamam amma mən nəyin tərəfdarı? Yavaş yavaş oynasınlar. Yox, oynasınlar amma yavaş yavaş. Yox, yəni oynadığın zaman belə musiqinin, mahnının kədərini unutmamaq, mənasını unutmamaq lazımdır. Onda oynaya-oynaya deməlidirlər ki, mən kədərdən oynayıram. Oynaya-oynaya danışır ki, mən kədərdən oynayıram. Əvvəl sadəcə... O qədər kədərliyəm ki, o qədər problemim var belə. Zarafat eləməyəcəm, amma demişdim. Oynaya-oynaya belə demişdim. Borçlarım var. Ay qalb. Hə, kədərdən oynayıram, fikir vermiyorum. Mən özümdə stresdən oynayırlar. Əvvəl mənim də keçdi Elvin və Rəşadın tərəfindən. Mənim üçün, yoxsa oynayam sonra. Hər gün üçün. Nevronorm. Sakitlik haqqınızdır.
Nevranorm tamamilə bitki tərkibli sakitləşdiricidir, amma yalnız sakitləşdirmir, həm də əhval-ruhiyyənin yüksəldilməsində də mühüm rol oynayır. Stres, əsəb, həyəcan, xroniki yorğunluq, depressiya, yuxu pozğunluğu və bu kimi başqa göstəricilərə qarşı effektiv vasitədir. Tamamilə bitki tərkibli olduğu üçün asıllıq yaratmır. Biz səhnə adamları da efir həyəcanını aradan qaldırmaq və əhvalımızı yüksəltmək üçün Nevranorm istifadə edirik. Nevranorm, sakitlik haqqınızdır. Zövrəf bəy, bir də asla. Nəhayət, üzürlü sayın bizi. Estağfurullah, estağfurullah. Zövrəf bəy, ümumi, mən həmişə deyirəm ki, birinci siz bizim ilk izləyicimiz olursunuz. Bütün situasiyanı canlı-canlı oradan görürsünüz. Və Rəşadın bayaq dediyi söhbət aparmaq, duyğuların, hadisələrin, musiqilərin bizi aparmağı və hal-hazırda mən elə düşünürəm ki, Ənvər müəllimin söhbətləri də veriliş başlayandan bizi aparıb. Bəli. İlk növbədə onu qeyd edim ki, biz keçən verilişlərimizdən birində mən qeyd etdim ki, musiqi notlarının hər birinin enerji frekansları var. Və ümumilikdə hər hansı musiqi ifa olunursa, o ifanın özünün bir enerji frekansı, enerji dalğaları var. Və bu dalğaların insana ciddi şəkildə psixoloji və energetik olaraq təsirləri var. Bunu qeyd edək. Məsələn, ana laylası bayaq Ənvər müəllim dedi, bizi nostalji hisslərimizə geri döndərir və şuur altı olaraq keçmiş həyatımızda baş verən müəyyən bir hadisələri beynimizdə yenidən canlandırmasına səbəb olur. Və eyni zamanda Rəşad bayaq buyurduğu kimi, istər-istəməz sonuncu ifası Ənvər müəllimin bayaq şeirlə bərabər olan ifasında bizi nostalji hisslərə aparır. Və eyni zamanda insan şuur altı olaraq nostalji hisslərə daha çox bağlıdır. İnsanı duyğularını oyadan musiqilər, melodiyalar hər zaman insan həyatında çox böyük önəm kəsb edir. Hər kəsin həyata bir baxış bucağı var. O baxış bucağında keçmişi ilə bağlı gözəl xatirələr, gözəl hisslərin təzahür etdiyi nələrsə axtarır. O zaman bizə miras qoyulan fikirləri də həmin o siz dediyiniz məqamlarla bağlaya bilərik. Misal üçün, həyatını elə yaşa ki, keçmişini elə yaşa ki, gələcəyinə mane olmasın. Deməli, biz keçmişdə yaxşı məqamları özündə tutmalıyıq, keçmişdə yaxşı məqamları toplamalıyıq ki, depolamalıyıq ki, gələcəyimiz keçmişə baxanda üzülməsin. Əlbəttə, bir deyim var, belə deyim. Deyir, bu dünya bir səhnədir, hər kəs öz rolunu oynayır. Mən düşünürəm ki, elə bir rol seçməliyik özümüz üçün, sizin sözünüzə qüvvət. O səhnədən düşəndə geriyə baxıb peşman olacağımız rol olmasın. Güzel. Mən Ənvər müəllimi ilk səfərdir görürəm. Həqiqətən çox pozitiv insandır çox və işinin peşəkarı olması da sənətinə verdiyi dəyərin göstəricisi qarmonuna etdiyi əlavədir. Və fürsətdən istifadə edib sizin vasitənizlə bir insana da salamımı çatdırmaq istəyirəm ki, mənim dayım da qarmon ifaçısı və müəllimidir. Tahir dayımı buradan salamlayıram. Biz də salamlayırıq Tahir bəyi. Təşəkkür edirəm. Ənvər müəllim danışanda bəzi məqamlarda Bakı ləhcəsini o qədər belə şirin tutmaq olur ki, xatırladır və çox gözəl xatırladır. Elə mən də kiçik bir xatırlatma edim, bildiyiniz və yaxud da bilmirsinizsə məqamları. Ənvər müəllim 1966-cı ildə 30 aprel tarixində Bakıda və Ziyalı ailəsində dünyaya gəlib. Təşəkkür. Erkən yaşlarından musiqiyə həvəs göstərib, evdə fortepiano və qarmon ifa etməyə başlayıb. Daha sonra 2006-cı ildə Pedagoji Universitetin musiqi fakültəsinə, oranı bitirəndən sonra isə 2015-2017-ci illərdə Azərbaycan Milli Konservatoriyasının Xalq Çalğı Alətləri fakültəsinə daxil olub. Magistratura təhsil almışsınız. Aha, 2007-ci ildə əməkdar artist, 2014-cü ildən isə xalq artisti adına layiq görülüb. Bəzi insanlar var ki, onlar doğrudan da xalqın artistidirlər. Yəni, sevilib o ada layiq görülürlər. Ənvər müəllim o kəslərdəndir. Böyüdükdən sonra Ənvər müəllim, bizdə olan informasiyaya görə mağazada qarmon görmüşsünüz və kövrəlmişsiniz, özünüzü saxlaya bilməmişsiniz. Hə, bilirsiniz, o mənim indiyə qədər gözümün qabağındadır. Çünki qarmon mən alətini istəyəndə uşaqlıqda istəmirdilər. Valideynlərim istəmirdi mən musiqiçi olum, qətiyyən istəmirdilər. Nəsə də, indi onlar elm adamları, onlar istəyirdilər ki, mən onların yəni, yolunu davam elətdirim və yaxud da. Çünki musiqiçi olmaq, yəni musiqiçi
ab havasında yaşamaq, bütün o, yəni biraz onu çətin görürdülər. Mən biraz belə sakit idim. Yəni düşünürdülər ki, baş çıxara bilməz. Çünki burada bir balaca başqa nüanslar da var. Bəli, yəqin ki, başa düşürsünüz mən nə demək istəyirəm. Yəni müəyyən sınaqlardan çıxmalısan, yəni özünü qorumalısan yaxşı mənada. Bilməlisən ki, yəni burada hər bir əmələ görə cavab verməlisən. Bu çox belə maraqlı və mürəkkəbdir. Bir də Ənvər müəllim, şöhrətin baş gicəlləndirməsi var. Çox. Bu daha önəmli detaldır düşünürəm. Şöhrətə qədər gəlmək, orada sonra İndi biz o heç vaxt onu düşünməmişik. İndi siz dediyiniz kimi qarmon çətinliyi ilə almaq istəmirdilər, aldılar. Mən başladım yavaş-yavaş özümü doğrultmağa deyəsən ki, ha, atam bir də demişdi ki, ha, bu deyəsən çaldı. Məsələn, çünki mən dükanda onu deyim də qoy indi uzunçuluq olmaz. Hə, yadıma gəlir ki, artıq çünki fortepiano var idi evdə də. Mən boyum çatmasa da belə altdan yuxarı nəsə orada hə, belə-belə səslər deyirdim. Aləti dükanda alanda ilk dəfə səsini yoxlamaq lazımdır axı. Demişdilər ki, bəlkə bir professional musiqiçi aparaq, yoxlasın onu. Mən demişdim, ehtiyac yoxdur, hələ özümüz yoxlayarıq. Balacayam, amma nəsə aləti götürən kimi belə balaca şura zabılı oxşayan bir nəsə element ifa eləmişdim. Onu çünki gözləmirdilər. Valideynlərim həmişə işdə, çox zaman işdə olurdular. Yəni evdə hiss eləməmişdilər ki, fikir verməyiblər ki, bu da nəsə çalır. Hə, mən onu götürüb o dəqiqə səsi yoxlayanda, onu çalanda hə, nəsə demişdi ki, hə, bu çaldı, bunun işimiz var, yəni artıq belə. Yəni bütün bu təbii surətdə, yəni heç bir ay şöhrət qazanmaq, yəni bir planda belə bir şey yox idi ki, mən gələcəkdə. Bəli, mən yaxşı musiqiçi olmaq istəyirdim, sadəcə olaraq ancaq öz işimlə məşğul idim. Yəni, əlbəttə ki, musiqiçi olmaq onların gözündə çox bir çətin peşə görsənirdi ki, yəni əxlaq, davranış işləri, başqa nüanslar var, tək çalmaq, ifa etməkdir. Musiqidən başqa əlavə təsiriniz də var, musiqidən kənar. Yox, kənar bir şey yoxdur. Sırf sevdiyim işlər var, amma təhsil sırf musiqidəndir. Ənvər müəllim, atanız rəhmətlik sizi bu qədər peşəkar görəndə qürur duydu mu? Hə, axır, mən nə baxsa, onu razı salmaq çox çətin idi. Çox, belə, hər kəsə öz valideyni əzizdir əlbəttə ki. Çox bir çətin adam idi, ağır adam idi. Onun tamam başqa səfkili bir adam idi. Mənim kimi, məsələn, belə indi biz baxmı, hə, onunla çətindir nəsə bir. Çünki bütün çətin işləri o həll edirdi. Çətin problemli işləri hamısını o həll edirdi. Nəysə indi kimlər tanıyırsa indi bir balaca o bilirlər mən nə demək istəyirəm, amma məndən niyalan idi ki, yox, bilmirəm bu doğrudan mı oldu bu yoxsa yox. Amma son illərdə belə anama demişdi. Yəni mənə yox, çünki birdən mənə deyər, mənim məsələn bəli. O belə də. Azərbaycan. Hə, demişdi, mənə sonra dedi ki, yox, səndən çox belə arxayındır. Yəni rahat getmək olar. Allah rəhmət etsin. Cəmi. Və demişsiniz ki, uşaqlıqdan ritmi yaxşı tuturam, amma rəqs eləyə bilmirəm. Hə, bu rəqs amma axır vaxtı yəni nəsə var, nəsə məcbur eləyə axır. Mən narahat olmur, mən də sevgi şeyləri yazıram, sevə bilmirəm. Yox, rəqs bilirsiniz, nə bilim, bəlkə heç o barədə düşünməmişəm, biraz kompleks olub ona qarşı. Bir də ki, rəqsi mən başqa cür təsəvvümə getirəm. Düzdür, bəzimiz deyirik ki, bu bir stres atmaq bir şeydir. Yəni, o moda oldu bu, yəni stres atıram, mən oynayıram, məsələn, bayaq ki, mövzuya qeydir. Amma mən onu professional rəqs, çünki mən qabaqki toylarımızda, o kənd toylarımızda görmüşəm ki, rəqqaslar rəqs eləyirdi. Onu belə göstərməli çıxış kimi. Məsələn, hər adam rəqs eləmirdi, yəni muğamı qulasırdılar. Rəqs olanda da gəlirdilər, bir dənə xançobanı oynayırdılar ki, gördüm, bəh. Amma bizdə sonradan bu, hələbi ki, bir diskoteka kimi hamının oynamağı moda oldu. Moda düşdü. Ona görə mən artıq məsələn dost toylarında zatda görürsünüz ki, bəzən zorla edirlər. Artıq da zorla. Amma gəlir bir dəfə güzgün qabağında yanım hələ gec deyil. Əvvəl müəllim, toya getməyi dediniz, əvvəlki toylardan danışdınız. Çox cavan yaşlarınızda, hətta sənətə təzə başlayanda toyda olmuşsunuz və özünüz öz ifanızdan razı qalmamışsınız. Demişsiniz ki, qanararımdan imtina elədim. Siz bunu haradan toplamışsınız? Maraqlı deyil. Bu axı heç bir yerdə olmamalıdır. Doğrudan bəlkə suala sual kimi deməzsiniz onu. Yox, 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 mən danışıram. O bir dəfə olmayıb. Olub belə bir şey. Bir dəfə olmayıb. Onun bir dəfəsi yayılıb daha çox. O dəfələr nə olur? O həmin o yayılan məsələ də
o daha çox tanınmış musiqiçilər olduğuna görə onların vasitəsilə. Çünki onlar artıq peşəkar musiqiçilər idi. Mən isə hələ özümü təsdiq kimi axtarırdım ki, o nəinki qanarar, hətta əsəbimdən mən gecə yata bilmirdim ki, bugün çalğı alınmayıb. Yəni, bu çalğıya pul düşmür kimi də, yəni bu fikirlə ki, qətiyyən götürməmişəm, qaçmışam, gelmişəm, yəni belə şeylər olur. İnan, Belə anormal baxırdılar ki, bu nə demək istəyir, yəni... Həyatın özü metafizikası var, belə geri dönüşləri var, qəribədir. Nədənsə imtina eləyəndə Allah'ın iki qatını verir, nədənsə vicdanla rəftə eləyəndə Allah'ın iki qatını verir. Nə gözəl. Yəni, buna mən inanıram, yəni bu enerjiyə inanıram. Bu, deyəsən, göstərir praktikada, yəni bu da reallıqdır əslində, deyəsən. Bu, mənim həyatımda reallıq olur. Hə, bu doğrudan da əslində biz gərək, o deyir ki, sevmək lazımdır da, məsələn. O sevgi, o dəlicəsinə sevgi deyə, yəni o işi görməmiş, məsələn, biraz tənbəlliyi var, hərdən fikirləşirəm ki, bu qaldı, o qaldı. Amma ki, elə ki, girişdim, biliyorsan ki, artıq sərçələr oxuyur, səsini işitirsən ki, səhər açılıb, sən hələ onu eləyib bitirməmiş, sizdə də elədir, onu bitirməmiş, o artıq fanatlığı göstərir. Yəni biz o zaman heç bir maddi marağı düşünmürük, düzdürmü? O bayaq söylədiyim kimi, necə gəldim, musiqiçi oldum, mən heç bilmirəm. Hələ zorla qarman almaqla, orada çalmaqla, burada çalmaqla, onu öyrənim, bunu öyrənim, hələ öyrənə-öyrənə... Həm də demişsiniz ki, mən... Davam edirəm o mövzu. Yox, o deyil. Qaçdım o mövzudan, alınmadı təzə. O deyil, mən həmişə öyrənirəm demişsiniz və bəlkə gedən qatarın arxasınca çatdım deyə fikir də bildirmişsiniz, amma çox şükür ki, siz bugün qatarı elə özünü idarə edirsiniz. Çox olmadı mı? Yox. Yox, şükürlər olsun. Hər bir şeyə, hər nəfəsimizə şükür olsun hətta ki, yəni əgər iki nəfər sevən varsa, o da böyük bir şey. Artıq o sənin, sən bilirsən ki, kimin üçün ifa edirsən. Yəni, hər şey nisbidir həyatda. Amma gedən qatara çatmaq deyəndə ki, mən əslində gedən qatara oplanmaq düşünərdim daha. Biraz da əlbəttə ki, redaktə eləyək o fikri. Düzdür, mən öyle demişəm deyəsən. Amma gedən qatara oplanmaq, yəni, bu sırf musiqiyə aiddir. Belə təzdən qeyd edim musiqiyə də. Yəni, nə üçün demək istəyirəm? Bu nə deməkdir? Üzr istəyirəm. Buyurun. Bu nə deməkdir? O deməkdir ki, ola bilər ki, sən gözəl ifaçı olasan, solist olasan. Çıxdın, qəşən ifa elədin, hamı da əl çaldı, tanındın filan. Amma ola bilər ki, tanımadığın musiqiçilərlə, ona jam session deyirlər də, oturdun, nəsə ifa elədilər, tanınmış bir əsərə, hamı bir yerdə başladı ifa eləməyə, orada artıq gedən musiqiyə qoşulmaq məsələsi. O, artıq musiqi gedir, sən ora müdaxilə edib öz sözünü deyə bilməlisən, ona yanaşmağı bildirməlisən, ya oradan tezdən layiqincə üzaq çıxmalısan. Bu bir çətin məsələdir. Doğrudan da gedən qatara oplanmaq kimi. Çünki sən gedən qatara oplanmaq üçün o sürəti almalısan ki, ona oplananda yıxılmayasan, əzilməyəsən. Düzdürmü? Ona oxşar bir sürət. Heç olmasa gəlib bir balaca ki, tuta biləsən. Əvvəl mənim yenə sualdan... Yenidən də çıxanda həmin sürətlə düşməlisən. Sualdan yenə təvəzzükar cavablar verir, amma mən Nubarla razıyam, Əvvəl mənim özü qatar idarə edir. Mənim maraqlı nə idi? Orada kupiyanın qiyməti maraq edir. Biz ona Bunlar ya, harbiden ya, maşallah. Mən sizə 10 dənə sual verəcəm. Siz bu suallara əlifbadan seçdiyiniz hər hansı bir həriflə cavab verəcəksiniz. Su olsun, yoxsa M olsun, M. Qıd ola bilər. Heç seçilməyib. M seçilməyib. Heç seçilməyib, yox. M yaxşı, S. Seçilməyib. M olsun, yaxşı. Bir tər, 10 dənə çoxdur. M. Ha, yaxşı. Mehmanın M-sı. Əvvəl mənim bir məqamı deyək. Deməli, misal üçün necəsən deyəndə, burada şərt deyil. Misal üçün yaxşıyam deyə bilərsiniz. Hə, köməkçi, məsələn. Məsələn, mən yaxşıyam. Mən hesab edirəm ki, mən belə düşünürəm. Amma inanmam, orada necəsən olsun. İndə qədər şəkəliyib, soğuklar artıq. Tapa bilmir deyək. Məlim, Allah sizdən razı olsun. Biz iki aydı bu beş çəkili, Nübar onu 6 cümləyə deyirdi. Siz bir nə dediniz? Siz köməkçi söz tutardı. Köməkçi söz, Nübar. Rəşad, bir gözə çay gəlsin. Çay qarmonla. Deməli... Əməm, şaka düşdü. Deyir ki, Elvin deyir ki, çay qarmonla olar. Olmaz, olmaz, su dəyirsə. Yox, o demirik. Güyə bilmirəm, bəndə. Bütün qonaqlarımız öz peşəsindən asılı olaraq və yaxud da olmayaraq improvizələr edir çayı gətirəndə. Siz isə düşünürəm ki, qarmonla bir ifa edəsiniz. Hə, elə, hə. Hə, başa çıxdım.
Amma mən qalmanla ifa eləyirə çay içmirəm də. Yox, təbii ki. Yox, yox. Bu ifa məhz çayı dördün ağına gətirmək içindir. Sakitliği hakkınızdı. Nevranorum tamamıyla bitki tərkibli sakitləşdiricidir. Amma yalnız sakitləşdirmir, həm də əhval-ruhiyyənin yüksəldilməsində də mühüm rol oynayır. Stres, əsəb, həyəcan, xroniki yorğunluq, depressiya, yuxu pozğunluğu və bu kimi başqa göstəricilərə qarşı effektiv vasitədir. Tamamilə bitki tərkibli olduğu üçün asıllıq yaratmır. Biz səhnə adamları da efir həyəcanını aradan qaldırmaq və əhvalımızı yüksəltmək üçün Nevranorum istifadə edirik. Nevranorum, sakitlik haqqınızdır. Qarmonu ən çox nə qədər dartmaq olar? L hərfindən. Ətrafında olan məsafədən asılı. Məsafədən asılı. Super. Bəli, bəli. Mən məsafəni əvvələ salmalıydım. Məsafədən asılıdır. Toyda ifa edərkən nəsə bir fikrinizi bildirmək istəyirsiniz digər musiqiçiyə. Onu nə deyirsiniz? Mən ona himcim deyirəm. Biz mimcim deyək onda, bu hərfi ilə olsun. Mən var da. Mən ona imcim. Problem məndədir, problem məndədir. Kimlərə sənətkar demək olar? Nə qədər zaman var düşünməyə? Bir veriliş qədər. 10 saniyə, 15 saniyə. Kimlərə sənətkar demək olar? Məntiqi cavab verməsəz də olar da, yəni o... Məntiqi cavab kimi fanat. Sənətini sevənlərə. Bununla başladım. Bəli, təşəkkür edirəm. Mən pası verdim. Düyünün içindən daşları təmizləyəndə hansı mahnı oxumaq olar? Məncə, mahnı oxusan daşları təmizləyə bilməyəcək. Zataq gedəm... Üzr istəyirəm, yaxşı həyəf seçmişəm. Əla seçmişsiniz. Sağ olun, mən təyikə çözüm demə. Hər sözdən bir dəfə olar. Valla məşqələməmişdim, yəni bilə susun. Əvvəlcədən fikirləşməmişdim. Zataq gedən musiqisiyə nə demək istəyirsiniz? Zataq gedən musiqisiyə? Qoy bir dəfə normal şey tapaq da. Metronomu olmayan. Çox qəriz oldu hələ bir metronom da. Aldığımız ən maraqlı əşya nədir? Hədiyə kimi yoxsa? Ən maraqlı əşya. Hədiyə də ola bilər, pul verib almaq da ola bilər. Aldığım ən maraqlı əşya... Maşın. Maraqlı maşın. Maraqlı maşın. Qadınlar nə istəyir? Gələk maşını indiyə saxlayarız. Maşın indi lazım olacaq. Qadınlar mənəvi sevgi. Bəli. Mənəvi. Və sonuncu sual. Verilişimiz haqqında nə deyə bilərsiniz? Möhtəşəm. Çox sağ olun. Yox, doğrudan.
Bitti ondan ha. Yo, orada bir iki səhv sual getmişdi, onları çıxartdım. 8 dənə ilə yekunlaşdırdıq. Mən yenə istəyirəm sual. Xoşuma gəlir. Onda birini də verirəm. Nübar haqqında nə deyə bilərsiniz? Səkiz bəs. Başa düşmədim. Səkiz bəs deyirəm mən. Gözəllik sözünü axtardım, amma məncə kübarlıq. Bəli. Çox sağ olun, Əvvəl müəllim. Minnətdaram. O sözü tapa bilmədim. M hərfi ilə tapa bilmədim. Çox sağ olun. Elə demiş qədər varsınız. Minnətdaram. Və Elvin, sən rubrikanla davam edək. Mənim rubrikam nədir? Monitorda şəkillər gedəcək. Fonda tamaşaçılarımız görəcək o şəkilləri. Şəkillər üzərində nağıl danışacaq. Bir gün mən əskərlikdə motosikl sürmüşəm. Mənim sevimli qarmonum onda yanında deyildi. Motosiklı meşənin içindən sürmüşəm. Bir qəsəbədən başqa qəsəbəyə. Ya da dinozavr çıxdı qabağımıza. Dinozavr çıxmadı, amma səsi gəlirdi. Mən gecə idi, yəni ağacların arasından ancaq ayın işığı düşürdü bir balaca, onun görə-görə gedmişəm. Yəni, gizlin gedmişəm də, xəbərlər olmayıb. Onda düşünürdüm ki, mən nə vaxtsa Cavan müəllimlə tanış olacağım və nəhayət ki, tanış olduğum, çox sevdiyim bir musiqiçi. Düzdür, əskəri illəri biraz ağırdı, amma mən düşünürdüm ki, nə vaxtsa Cavan müəllimin mahnılarını dinləyə-dinləyə böyümüşük, amma onun da tanış olmaq qismət olacaq. Düşünürdüm onu, motosikl sürəndə onu fikirləşirdim. Və birdən Əvvəl müəllim? Radio. Birdən radioda dedilər ki, bir nəfər qanunsuz olaraq hərbi hissəni tərk edib. Və hərbi hissəni tərk etdiyinə görə onun elanını hər yerdə veririk. Onu görsəz, Cavan müəllimi xəbərləyin. Bilirsiniz, əskərlik illərində ümumiyyətlə çaydan söhbət gedə bilməz. Verdikləri çayı da ki, o post-sovet məkanından danışıram. Hətta o qədər çay sevgisi var idi ki, mən o meşədən keçəndə ağacların arasından işıq düşəndə gözümə çaynik görsənmişdim. Orada həmin ağaclardan, meşədəki ağaclardan qoz ağacları var idi. Mən tanıdım onları. Qaranlıqda. Tanıdım. Qaranlıqda tanıdım. Nəhayət. Tanış gəlir bu qız mənə. Bilirsiniz, əskərlikdə, yəni təsəvvürə gətirin ki, ağacların arasından aya baxanda ayı görsənir də axı, bayaq deyildi, bu işıq düşürdü. Amma olmuş əhvalatdır ya bu. Aya baxanda o şəms gözəlliyi rəmzi olaraq Nübar xanımı düşünmüşdür. Bəli! Mən yorğun-yorğun gəldim, motosikldan düşdüm. Gəldiyim yerə ki, çatanda gördüm ki, orada bir süfrəçi məni qarşılayır. İnanırsız gözlərimə inanmırdım ki, yəni sən əskər, demə mən yolüstü haradasa saxlayıb öz qiymimi dəyişmişdim. O bilmədi ki, mən əskərəm, ona görə məni qarşıladı. Bu nə vaxt bitəcək? Deməli, mən yenidən qayıtdım. Düzdür, qaydanda motosiklə qayıda bilmədim. Artıq motosikl mənim deyildi deyənə. Ayaqla qayıtdım, həmin o qoz ağacının yanından. Gedəndə qaranlıq idi axı. Neysə, yıxıldım. Və sonu da şəkildə görünür. Təcrübə yardım edir. Bravo! Sonuncu şəkil idi. Yox, bu sonu deyildi. Bundan sonra da apardılar mənə Qubaqda. Burada qəbul oldum ki, qaçmışam. Bunlar hələ belə qəbul edəmirlər. Sonda mənim də acizanə bir neçə fikrim olacaq. Elə düşünün ki, davamında 3 nöqtə var və davamını siz tamamlayacaqsınız. Ənvər Sadıqov qarmonda öz dəsti xəttini yaradıb ki... Yaradıb ki, bizim musiqimizə öz töhfələrini vermiş olsun və bayaq dediyimiz yaşlananda peşman olmasın ki, nəsə iş görə bilir. Əvvəl müəllim supermarketdən alış-veriş edib gələndə, məhlədəki dükkanın qabağından keçəndə fikirləşir ki... Utandım ki, o dükkana girməmişəm, bu hissi necə də tanış hissidir, hamımıza tanışdır bu hissi. Palazda dükkan alındı, böyük dükkan alındı, adam tanır. Təsdiqdən başqa yol da yoxdur, mütləq oradan keçməlisin. Əvvəl müəllim maşına qəpikləri yığır ki... Qəpikləri yığıram ki, böyüsünlər, böyük pullar olsun. Yığıram, düzdür. Pardon, bu əvvəl-əvvəl sizin... Bu qədər işin arasında bu qədər məlumatı toplamaq... Onu bizə benəyə çəkib atıb ki, orada hep qəpiklər var. Bu yaxında çəkmişdir. Əvvəl Sadıqov televizorun pultunun batareykasını dəyişmək yaddan çıxanda... Yaddan çıxanda başlayır onu vurmağa ki...
Heç olmasa bu dəfə işlər sabah dəyişəcəm. Onu tərpədəndə yerlərini dəyişmək olur axı. Yerlərini dəyişsəm bir dəfə işləyir. Ənvər Sadıqova qarmondan ayıra biləcək yeganə qüvvə. Əslində biraz uzun cümlədir. Yəni bir neçə dəfə ayrılmışam deyənə. Hətta 3 dəfə olub. Bir dəfə əskərlik illərində, bir dəfə qəzaya düşmüşəm, bir dəfə də başqa bir problem olub. İstəməzdim heç yəni hə, nə idi sualın sonu? Yeganə qüvvə nə ola bilər yəni? Məni ayıra bilən yəni ilahi qüvvə ola bilər. Allah eləməsin. Allah eləməsin. Məncə də Allah eləməsin. Yalnız ilahi qüvvə ola bilər. İnanmıram ki, çünki çalışmışam ki, nə bilim, deyirəm də, yəni səhvsiz heç kim deyil, heç birimiz deyiliz də, deyilik. Yəni, amma çalışırıq ki, olmasın. Əvvəl mənim, sonda bir sualda ünvanlayacağım. Mən sizin qaytağı ansamblinin konsertini izləyirdim bir dəfə YouTube üzərindən. Canlı izləmək qismət olmayıb hələ ki, inşallah bu dəfə mütləq gəlib canlı izləyəcəm. Gedəcəyik. Mütləq. Əvvəl bəylə dəvətnamə alasan, biz də... Əvvəl mənim, belə bir xasiyyətləri var. Yəni, gələn qonaqdan ya bilet istəyirlər... Məmnuniyyətlə. Əvvəl mənim, yaxşı qutarmışsınız, bizim obisi aparıcı pərviz yoxdur. Gələn qonağa deyir ki, toyumda pulsuz oxuyarız. Əla. Deməli, bugün məşq elədik də artıq hazırlayırlar. Deməli, konsertinizi izlədiyim zaman orada məni duyğulandıran çox həssas bir məqam oldu. Bir dəfə də söhbətimiz zamanı verilişdə yox, amma belə sizə bunu demişəm, indi istəyirəm bunu verilişdə deyim. Mənim üçün ata-qız münasibətləri çox həssas məqamlardır və atamı da buradan salamlayıram. Allah canı sağ ol. Bütün atalara. Orada qızınızın bəstələdiyi əsəri ifa edirsiniz və qızınız da zalda olur, anidən bilir, çox sevinir. Sürpriz idi. Sürpriz idi. Belə başa düşdüm ki, övladınız sizin yolunuzu davam etdirir. Bəli, Nüva xan, davam etdirirlər və o tam düşünülmüş idi. Düzdür, hər bir şeydə bir təsadüf var. Bəli. Amma o təsadüf də zərurətdən doğan bir təsadüfdir. Heç bir, yəni, mümkün deyil ki, səbəbi olmasın. Mən ona hazırlaşırdım, yəni, İlk dəfə o əsəri işləndə, onda hələ oxuyurdu orta məktəbdə, Bülbüldə oxuyurdu hələ. O əsəri işləndə və bir neçə əsəri var onun. Bir ikisini özümdə əlbəki ki, qeyd eləmişdim ki, burada nəsə görürəm. Biz o bayaq deyil deyə təsəvvüm getirdim ki, biz bunu kollektiv olaraq ifa edə bilərik. Burada o səslənməni eşidirsən, bilirsən ki, nəsə etmək olar da. Müəyyən çıxışlar, girişlər, səpkilər, filanlar. Amma uzanırdı, gedirdi. Sadəcə olaraq o konsertin tərtibatında o bayaq dediyim kimi, əlbəttə bütün musiqiçilərimizin əməyi var. Mənim dostum, qardaşım Emil Əfrasiyəb. O inşallah sağ-salamat gəlsin, gələcək bu yaxınlarda, Amerikada təhsil alır hələ. Deməli, o mən dedim ki, belə bir fikrim var, amma hələ bir ki, ehtiyat edirəm də ki, buna yanaşsaq gərək onu elə bir gözəl eləyək ki, yəni, nəsə də, onsuz da çalışırıq həmişə, amma bu biraz da başqadır, həm də biraz çətin əsəri idi. Emil qətiyyətlə dedi ki, biz bunu etməliyik, amma heç kim bilməyəcək. Hə, belə də danışdıq o, və bunu bacardığım qədər sürpriz olmasını və o alındı. Çox gözəl alınıb. O alındı. Əlbəttə, biraz o da mənim kimi şey, xoşlamır da, özü yəni onun desinlər ki, bunundur, filandır. Ona görə orada o hissiyyat da var. Nəsə, indi bizdə var da, gizlədirik öz işlərimizi. Amma siz övladınızın bu sahədə irəliləməsinə heç bir maniyyə törətməmişsiniz, əksinə dəstək vermişsiniz, bu baxımdan bu sualın var. Yox, demək olar ki, törətməmişəm. Müəyyən nüanslar olub zaman etibarilə, məsələn, indi o xaricdə təhsil alır, Viyanadadır. Cəmi Allah onları qorusun, bütün gənclərimizi, Azərbaycan gənclərini, həmişə üzümüzə ağ eləsinlər və orada müəyyən anlar olmuşdu. Əvvəl düşünürdüm ki, bəlkə lazımdır. Biraz o, nə deyirlər, ziddiyyət olur da, özün-özündən və... O ziddiyyət bilirsiniz nədir? Ata, övlad, yoxsa sənətkar, tələbə münasibəti olur? Yox, yəqin ki, bu artıq daha müqəddəs bir bəli, münasibətdir. Ata, övlad, o yəqin refleksdir də. Təbii. Biz də böyüklərdən bunu görmüşük. Bu təbii bir prosesdir. Yəqin hər bir valideyn öz övladını qorumaq istəyir ki, düşünür. Amma yəni yaxşı düşündükdə əlbəttə ki hər bir şey valideynin tərbiyəsindən, evdə ailə tərbiyəsindən, daha sonra müəllimlərin zəhmətindən, bütün bunlar hamısı yəni
çox vacib olan nüanslardır ki, sən arxayın ola bilirsən ki, o işini davam etdirə biləcək və o bayaq dediyim kimi mənim atam ki musiqiçi olmasın, nəyə lazımdır o, gedəcək, yəni bilinmir, gecə evdə olmayacaq falan ölkəyə, ora bura. Yəni istəyirlər, hamı istəyir ki yanında olsun. Bəli, bəli. Göy yanında olanda təhlükə olmur. Amma həyat elədir ki, çalışmaq lazımdır ki, uşaqlar əlbəttə özlərinə konkret bir peşə, özləri biz bu gün varıq. Yəni bütün bunlar Allah ömür versin. Lanamsın. Bəli, amin hamımıza. Zöhrət bəy, qısaca ilə sizdən bu mövzuyla əlaqədar da soruşum ki, valideynlər bəzən indi Ənvər müəllimin atası zamanında əslində istəməyib bu sahədə olsun, amma Ənvər müəllim bu gün öz övladına istənilən şəraiti yaradır. Çalışırıq. Yəni, indi bizi izləyən izləyicilər sırasında valideynlər ola bilər ki, valideyn övladı üçün, onun arzuları üçün nə qədər şərait yaratmalıdır və bu övladının gələcəyinə nə qədər müsbət təsir göstərir? Əlbəttə, övlad üçün ən böyük stimul verici qüvvə valideyndir. Valideynlər nə qədər övladının arxasında durub, onun seçdiyi sahəni, peşəni dəstəkləsə, övladı gələcəyi üçün çox gözəl, parlaq bir nəticələr əldə edə bilər. Və Ənvər bəy də çox gözəl seçim edib ki, övladının arxasınca ciddi şəkildə yəni peşəsinə hörmət qoyaraq, övladını istəyir ki, peşəsinin göstəricilərində hər zaman arxasında dursun. Və təbii ki, indi Ənvər müəllimin atası bu sahənin sahədə olmadığı üçün hər halda sahəsinə biraz biganə yanaşıbdır Ənvər müəllimi. Amma Ənvər müəllim öz sahəsinin peşəkarı olduğu üçün övladını istəyir ki, bu sahədə görsün. Təşəkkür edirəm. Minnətdarıq. Evlada valideynin dəstəyi çox önəmlidir. Məsələn, mənim də təhsillə bağlı həmişə valideynlərim narahat olublar, təhsil almağımın tərəfdarı olublar. Amma onlar mənim atam həkim olmağımı istəyirdi, anam hüquqşünas olmağımı istəyirdi. Amma mən həmişə qonaqlar gələndə qalxıb ortada oynayırdım, əsas şeir deyirdim falan. Yəni istiqamət biraz düzgün vermək lazımdır. Mən İqtisad Universitetini bitirdim, amma yenə də incə sənətə meyilləndim. Nəhayətdə istəyim haradasa ora yönəldim. Orada bir incə xətt var. Ənvər müəllimin atası sən bunu bacarmazsan deməyib, mən istəmirəm deyib. Orada birinci nüans var. Və valideyn övladına səndən qarmon çalan çıxmaz desə, orucu travmadır. Amma mən bir ata kimi istəmirəm deyib. Bunu məsəl üçün mən öz ailəmdə yaşamışam. Mənim atam həmişə mənə dəstək verib, yəni televiziyaya, bu sahəyə gəlmək üçün, jurnalistikaya. Amma anam heç vaxt istəmir və mən anamı başa düşürəm. O ana qayğısından gələcəyimi tamam, sizin o atanızın gördüyü qorxuları eynisini mənim anam narahat olduğu üçün görüb və bugün uzun müddət hətta bir neçə il mənim vericilərimə baxmayıb, anam o qədər istəmirdi. Qəbul etmək istəmirdi. Qəbul etmək istəmirdi. Mənim anam mənə deyir ki, ged nə olursan, ol axşam 9 deyə verəcəm. Dəyərli izləyicilər, bir daha qeyd edim ki, bugün bizim çox dəyərli qonağımız, çox fəxri qonağımız Respublikanın xalq artisti Ənvər Sadıqov idi. Bizə burada mini konsert təqdim etdi həqiqətən. Çox sağ ol. Sonda isə yenə onun ifası ilə sonlandıracağıq verilişimizi. Kitab tövsiyəmiz var mı? Bugün kitab rubrikasında Parlaq İmzalar Nəşriyyatının klassiklər kitablarıdır. Deməlidir, Fyodor Dostoyevski, Etel Lilian Voynich, Ovod. Orijinaldan tərcümə olunub, sən demə Ovod at milçəyi deməkmiş, cizlindən qeydlər. Parlaq İmzalar Nəşriyyatının xüsusi özəlliyi odur ki, nəfis üz qabıqları olur və orijinal tərcümələr edirlər. Təşəkkür edirəm Parlaq İmzalar Nəşriyyatına. Ənvər bəy, bu kitabı istəyirəm. Sizdən hədiyyə edirəm. Minnətdaram, çox sağ olun. Hər iki kitabı Parlaq İmzalar Nəşriyyatı adından sizə hədiyyə edirik. Sonda isə əlbəttə ki, Ənvər müəllimin ifası ilə yekunlaşdıracağıq verilişi. Bir daha çox sağ olun gəldiyiniz üçün. Mən sizə təşəkkür edirəm. Çox sağ olun. Verilişiniz uzun ömürlü olsun. Həmişə gözəl qonaqlarınız olsun. Özünüz həmişə sağlam olasınız. Azərbaycan xalqı sağlam olsun. Zəfərlərimiz həmişə əbədi olsun. Biz də qulluq edək bacardığımız peşədə. Sizə də uğurlar arzu edirəm. Çox sağ olun. Həmişə sevindirəsiniz bizi. İfa edəcəyim musiqi qonşu-qonşu olsa televiziya tamaşasından bizim gözəl bəstəkarımız Ruhəngiz Qasımovanın Ətrin qalıb güllərdə melodiyası. Biz sizinlə bugünlük sağollaşırıq. Özünüzə, sevdiklərinizə yaxşı baxın. Vaxtı-vaxtında psixoloqa müraciət edin. Vaxtı-vaxtında heyvanlara, insanlara, miqdarında sevgi, çiçəklərə isə su verin. Gecəniz xeyrə qalsın. Sağ olun.